niyə görə bizim klassiklərimiz, böylərimiz tərk-i dünya olublar? Yəni ona görə yox ki, onlar həyatı sevmirdilər filan. Amma onlar görürdülər ki, ya həyatı sevməlisən bu həyatın əyləncələrini, həyatın şirinliklərini, ya da o şirinlikləri bütövlüyünlə öz əsərlərinə gətirməlisən. Ona görə də onlar bütöv bir ömrü ancaq o işə verirdilər. Əslində bu dünya, bu ömrün deyək ki, zahiri tərəflərindən imtina eləyib əbədiyyət ömrü qazanırdılar. Belə bir yazıcı talihi belədir. Mən cavanlıqda çox böyük nəsr əsərlər yazmaqdan çəkinirdim, çünki həyat eşqi o qədər çox idi ki, davamlı olaraq günlərlə masa arxasında oturub nəsr yazmağa hövsələm çatmırdı. Amma şeiri yazırdım yolda, izdə, nə bilim, təyyarədə, maşında, ondan sonra bəzən diktofona deyirdim elə-belə, telefonlara, telefonla özüm-özümə mesaj göndərirdim, bu telefonla öbür telefona, ya ora yazırdım, sonra gedib oradan köçürürdüm. Yəni, şeir yazmaq bu mənada çox zaman almır. Şeir insanın ruhunu çox uzun müddət məşğul edib, sonra birdən bir nəğmə kimi doğulur. Amma nəsir belədir ki, gərək oturasan. Ən azı gündə... Amma hər halda nəsir uzun illəri alır səndən bəli. Mən bir son yazım var, onu tamamlamaq üçün son, bu ayın əvvəlində, daha doğrusu keçən ayın axırında, daha son o zəngüləri vurmalısan, bitirməlisən. 3-4 gün çıxmadım evdən və bir də baxdım ki, gündə 18 saat mən oturmuşam. 18 saat masa arxasında. Yəni bu əslində bəlkə də elə yazışı, elə həyatının çox hissəsini belə keçirməlidir. Bu günlərdə çox hörmət elədiyim bir həmkarımın yazısına baxıram. Deyir, gəl Azərbaycanın bütövlüyündən danışmayaq. Bütövlük bu gün hələ xəyaldır. Xəyal olan şey bir ideal millətin önündə qoyular. Və ona qarşı bəlkə 100 il yol gedər. Bəli. Yəhudilər bilirsiniz, miladdan öncə nə vaxtsa orada yaşayıblar, sonra dünyaya səpələniblər, amma 2000 il yol gəliblər təzədən qayıdıb İsraili qurmaq üçün. Misir 1000 il bəlkə cənubu, şimalı bir-birindən ayrılıb, hətta bu ayrı sənət yaranıb, ayrı mədəniyyət, amma heç vaxt onu unutmayıblar. Biz bir millət olaraq unuda bilməliyik tariximizi. Bu tarixi unutsan, onda millət olaraq məhv olacaqsan. Bu ruhdan bax, bu musiqi yaranır. Əgər deyək ki, Azərbaycan hətta parçalanmış vəziyyətdə, hətta torpaq işğal olunmuş vəziyyətdə, bir çox dərdlərin, problemlərin içində bu sənəti yaradırsa və yaşadırsa, sözünü yaşadırsa, ruhunu yaşadırsa, bu böyük bir millətdir. Doğru, sən bunun öz onu ideallarından qopara bilməzsən. Mən ümumiyyətlə ədəbiyyat işinə milli hərəkatın, milli mübarizənin ondan sonra insan yaşayışının bir parçası kimi baxıram və hesab edirəm ki, mənim yazım mənim işimdir. Mən o işi ya deyək ki, Milli Məclisdə görməliyəm, ya meydanda görməliydim, görürdüm. Ya da ki, masa arxasında, stolda. Bunlar çox vacibdir. Bəlkə də bugün son dövrlər milli xarakterimizə hopan bəlalardan həm də biri budur, Ağdaş müəllim. Doğrudan da sizin, mən qətiyyətlə deyirəm, Ağdaş müəllim, mənim razılaşacaqsınız, ümumxalq məhəbbətinin qazanmasının əsas səbəblərindən biri də sizin doğrudan da çox yüksək səviyyədə vətənpərvərlik hissini və nə olur olsun, nə baş verir versin, mübarizə eşqinin həmişə olmasıdır. Biz bunu ancaq sizə alqışlaya bilərik. Sabir müəllim, atalarımın belə bir misalı var, Ağdaş müəllim, deyirlər, zamanı adamı öyrədir. Bilmirəm, zaman sizə nəyi öyrətdi, nəyi öyrətmədi, bilmirəm, amma zamanı adam ola bilmədisiniz. Yox, bilirsiniz, zaman bir mücərrəd anlayışdır. Zaman nədir, hələ heç kim bilmir. Zamanı, deyək ki, bilsə gün çıxır, batır, ay çıxır, nə bilim, batır. Zaman anlayışından yox, getmir söhbət. Sabir müəllim, üzr istəyirəm, daxil edəcəm, zamanı adamı deyiləm, belə bir anlayış var. Zamanı adamı mən heç vaxt olmamışam və olmaq haqqında da düşünmürəm. Zamanı adamı olmaq, zamanın hər əmrinə, hər istəyinə boyun əyməkdir. Bəlkə zamanəmizi özümüz yaratmalıyıq. Bəlkə öz zamanəmizi, öz şəraitimizi, öz torpağımızın üstündə özümüz yaratmalıyıq. Yəni, hər şeyin sahibi insandır. Bu, başlı başına bıraxsan, bu zəmanə şeytan gücdüdür. Hər şeyi çəkib aparacaq əyirliyə, ondan sonra ədalətsizliyə, haqsızlığa. Ona görə də dünya balaca bir dünyadır. Bunun bir tərəfində baxırsan, bir millət özü üçün cənnət yaradıb. Haqq var, ədalət var, qanun var, filan var. O bir tərəfində bizim İslam aləmində indi görürsünüz.
məzhəb ayrılığı ilə, nə bilim, ondan sonra təriqət ayrılığı ilə dünyanın böyük gücləri salıb müsəlman aləmi bir-birin üstünə gecə-gündüz qan tökülür, qırılır. Həmin zamanda, həmin vaxtı burada öz zəmanəmizi cəhənnəmə çevirmişir, orada öz həyatını qurub və dünyanın cənnətində yaşayır. Bu cürdür. Ona görə də zaman pis zamanda yaşadım, ondan sonra vaxtımız düz gəlmədi. Demək istəmirik ki, o zamanda biz pis yaşadıq. O zamanda biz pis yaşadıq. Zamana pis, zamana deyildi. O zamanı bəlkə biz pisləşdiririk və biz yaxşılaşdırırıq. Bunun haqqında düşünmək lazım. Düzdür, Sabir müəllim. Hərdən mən çox belə bəzi tipləri görəndə, cəmiyyətimizdə var da təbii ki, sual verirsən, deyir ki, indi zamana bunu tələb eləyir, zamana onu tələb eləyir. Zamana insanın nəyi tələb eləyə bilər ki, zamananın hər şey zamanın üzərinə, zamananın üzərinə atmaq mənə elə gəlir ki, əcdadından qopub zəmanəsinə oxşamaq deməkdir. Ona görə belə tiplərə məşə deyirəm, bu əcdadına yox, bu zəmanəsinə oxşayır. Doğrudan elədir. Deyir, palaza bürün, elinə sürün. Tam yanlış bir düşüncədir. Amma hər halda bilmirəm, bu sualı necə qoyum? Poeziya bugün, ədəbiyyat, Sabir müəllim, musiqi, Ağaddaş müəllim bu dünyanı xilas edə bilir soruşum, yoxsa bilər soruşum? Əslində, dünyanın bütün insanlığın keçdiyi yol sözün yoludur. Yəni, nə vaxtdan ki, tarix hardan başlayır? Tarix başlayır onun yazılmasından. İç yazılmış, yazılı tarixdən əvvəl min illər, bəlkə 100 min illər bu yer üstündə adamlar yaşayıblar. Amma necə yaşayıb, nə görüb, hansı dərdləri çəkib, hansı sevincləri yaşayıb, heç biri qalmayıb. Qalan yazıya alınan gündən bəridir. Biraz da hafizədə olanlar da, o da sonra yazıya alınır. Ona görə də hər şey əslində, bu dünya bütün əslində bu insanlıq və dünya bugün bir çox şeylərini elə sözə, ədəbiyyata borcludur. Ədəbiyyat dünyanın musiqi ilə ədəbiyyat bir yerdə bu dünyanın ruhudur. Mən həmişə deyirəm ki, şeir ruh abidəsidir. Şeir o 10-cu, 9-cu, 8-ci, nə bilim, Füzuli deyir ki, tam misralar bəlkə yadımda deyil, deyir ki, dəst bu həsrət qalsam dostlar, yəni bir sevgilimin əlini öpməyə həsrət qalsam dostlar, torpağımdan küzə yaradın, verin ondan yarə su. Mənim torpağımdan bir küzə düzəldin, ondan yarə. Bu xəyyam deyir, məhsəti deyir, dün çarşı küzəmi daşlara çaldım, sərxoşdum, bilmədim, əlimdən saldım. Küzə dilə gəlib dedi ki, mən də sənin kimi idim, bu günə qaldım. Yəni, insandım, torpağa çevrildim. Xəyyam da təxminən buna bənzər deyir. Amma Füzul tam tərsinə deyir. Füzul başqa yerdən başlayır ki, mənim torpağımdan küzə düzəldin, verin yarma su. Mən o su ilə onun əlini öpəcəm və onunla qovuşacam. Ədəbiyyat bununla Füzulinin dövründəki Füzulinin ruhunu istəyirsən, onun sevgiyə yanaşmasını istəyirsən, ya məhsətinin duyğularını istəyirsən. Başqa hansı bir vasitə, deyək ki, o 11-ci əsrin ya 16-cı əsrin insan yaşantılarını gətirib bu günə çıxara bilərdi. Ona görə də ədəbiyyat həm də bir əbədiyyət körpüsüdür. Ədəbiyyat var, insanlığın tarixi var, insanlıq yaşayır. Ona görə də ədəbiyyata hücum, ədəbiyyatı gözdən kənar eləmək, ədəbiyyatı və bugün deyək ki, böyük bir söz şeyi var, söz cəbhəsi var dünyanın hər yerində. Yazıçılar, şairlər yazırlar filan. Bunu belə göz ardı eləmək olmaz. Mənim indi birdən baxdım burada, Moskvada bir dəfə getdim o Novodeviçi qəbristanında Nazım Hikmətin qəbrini ziyarət eləməyə. İndi Nazım Hikmətə kimin münasibəti necədir, onunla işim yox. Amma burada əslində şairin və şeirin belə deyək, tarixi vəzifəsi ilə bağlı misralar var. Əgər imkan verirsə, onu oxuyum sizə. Nazım Hikmət yoldu bu şeirin adı. Əgər insan öləndə ömür başa çatırsa, dayanırsa hərəkət, bəs bu qəbristanlıqda hara belə yol gedir, tələsir Nazım Hikmət. Üzr istəyirəm, qəbir daşı ilə düzəlib ki,
üstündə Nazim Hikmətin bərəliyi var. Amma alnı mərmərdən çıxıb kənara addımlayan, gedir sanki mərmərin üstündə arasa. Əgər insan öləndə ömür başa çatırsa, dayanırsa hərəkət, bəs bu qəbristanlıqda hara belə yol gedir, tələsir Nazim Hikmət. Sanki donub qalmayıb qara mərmər cildində, soyuq bir an içində, yayından çıxan oxdur, gedir, daha geriyə dönməz, keçər, keçər bəxtinə düşən tufan içindən. Şairlər yer üzünə şeir yazmağa gəlmir. Gəlirlər bu dünyanın tarazlığı itəndə. Gəlirlər ürəklərə dəmir pərdə çəkilib, damardan qan yerinə paslı sular gedəndə. Təkcə şairlər dözər dünyanı əyən dərdə. Yeri şar kimi sıxan əriməz qəm yükünə. Milyon qəlbə sığmayan istirablar, əzablar, dərdlər, qəmlər sığacaq bir şair ürəyinə. Şairlər yer üzünə gəlmirlər xumar gözlə, baxıb gülə, çiçəyə, qadınların nazına şeir deyib getsinlər. Gəlirlər insanların könlünə işıq səpib, ədalət göyərtsinlər. Sən onu qəfəsə sal, ömürlük dustaq elə, doğra, yandır, sındır, at. Hər şairin qəlbində ən şirin bir sevgidir, bəlkə əzabları ilə əzizdir, xoşdur həyat. Dörd divar arasında dustaqxana küncündə bir ömür qurban verən, can-can dediyi yurtdan uzaqlarda can verən bir şairə yurdunda yasaq, yaz desələr də, üzdə çarmıxa çəkib, içdə istəsələr də, vətənini köksündə daşıyıb gecə-gündüz, vətəninin ruhunu tanıtdıran o idi. Ölüm səltənətindən qalxıb, dikəlib yenə üzü tufana, Türkiyəyə yol gedir. Bu bir əslində Nazım Hikmətdir, amma həm də bir şair haqqında, şairlər haqqında şeydir. Şair ömrü belədir. Heç sənə məni kiminsə deyək ki, dustağa salmağına, yaxud mənə bir çəkvə qurmağına, bir yasaq qoymağına ehtiyac yoxdur ki. Şair onsuz da öz qurduğu deməli əxlaq və estetik belə deyək ki, dünyası ilə özü orada oturub və öz dünyası ilə dünyaya baxır. Oradan onu heç kim çıxarda bilməz. Onu aparıb dustaqxanaya salsan da yenə öz skafandrın içindədir. Göyə uçursan da yenə öz mənəvi skafandrından çıxmaz. Mən şairliyə və ədəbiyyata bu cür böyük ölçü ilə baxıram. Kim nə cür qəbul eləyir, eləsin. Tarixə yanaşmamın da kökündə budur və gələcəklə bağlı düşüncələrimin də kökündə budur. Nə gözəl. Hər halda şairlik özünə məxsus diplomatiyada. Belə qəbul edək, sağ olun müəllim. Musiqi də bu mənada mənə gəlir ki, körpülər kifayət qədər qurur və bundan sonra da quracaq. Əlbəttə ki, söhbət əsl musiqilərdən gedir, ağırdaş müəllim. Səhərə xanım, Sabir müəllim qeyd elədi ki, ayırmıram musiqi ilə poeziyanı. Əli Ağa Vahid rəhmətli deyir ki, musiqi nəşəsi min sevgili canana dəyər. Əsəri, nalı, neyi, Arif üçün cana dəyər. Sonra deyir, Allah rəhmət etsin bu musiqini gedən ruhun qidası kimi rəhmətli oxuyur musiqini qoyub gedənlərə. O mənada indi musiqi, o həqiqətən də ruhumuzun qidasıdır. Bu musiqi elədir ki, insanı həm düşündürür, həm kədərləndirir, həm sevindirir. Nə həyatda insan üçün nə lazımdır, hər şey var. Ancaq bunları poeziyadan ayırmaq mümkündür. Amma deyilir, poeziya musiqinin qanadlarını tam başqa bir əhval yaradır. Poeziyası. İcazə versəydi, sayəncə yenə o düşüncəyə dəvət olunardıq, ağdaş müəllim. Elə bu dəqiqələr üçün. Sabir müəllim, zaman deyir, kim yazırdı bir vaxtlar, unudulardı. Yox, dünya unudulardı, zaman durardı. Rəng rəngə, səs səsə, tam dada qarışardı. Əslində, həyat nədir? Bir alov kürəsi sorub aparacaq, çəkib aparacaq ruhumu soranacaq və iki kəlmə. İndi o iki kəlmə deyənə kimi yadımdan çıxmışdı ki, o mənim şeirimdir. Yadıma düşür. Bəs ola bilər, yerlərin bəzi ifadələrini səhv dedim, yanlışdır. Yox, yox. Adam yazdıqlarını bəzən unudur. Bilirsiniz, bu siqi mənim bir sonuncu balaca Tsunami adlı romanım var. Yarı fantastikadır. Yəni, bir insanın içində baş verən tsunami, o zadın tufan Yaponiyadakı. Bir də kosmosdan üstümüzə gələn bir tsunami var. Elə dünyada üstümüzə gələn, deyək ki, müharibə tsunamiləri var. Amma eyni zamanda insanlığın içini, mənəvi dəyərlərini dağıdan
dünyada qloballaşma adına hamını bir yoğurub bir-birinə bənzətmək, millətlərin mədəniyyət dialoqu adına bir böyük dövlətlərin mədəniyyətini sırmaq, ondan sonra din dialoqu adına